həcə getməyə hazırlaşan zəvvarlar, diqqətli olun, Azərbaycandan bu il həccə gedəcək zəvvarlar üçün ayrılan ucuz yerlər dolub. Qafqaz Müsəlmanları İdarəsindən verilən məlumata görə VIP ziyarət növü üçün 60 yer hələlik boş qalıb. Bu yerlərə sənəd qəbulu davam edir. Bundan başqa bu il ilk dəfə olaraq sənədləri qəbul olunan zəvvarların xarici pasportları onlara səfərə yola düşən zaman hava limanında zəvvar qrupları rəhbərləri tərəfindən qaytarılacaq. Aprelin 1-dən Azərbaycanda həcc ziyarətinə sənəd qəbulu başlayıb. Son qərara əsasən azərbaycanlı zəvvarlara yalnız Ramazan bayramından sonra vizaların verilməsi mümkün olacaq. Bu il ilk dəfə olaraq azərbaycanlı zəvvarlar həcc ziyarətinə yalnız biometrik pasportla gedə biləcəklər. Ziyarət Azərbaycandan sentyabrın 2-sində başlayacaq, 18-də isə geri dönüş olacaq. Allah ziyarətimizi qəbul etsin.